Oruç tutmağın qaydaları. Kimlərə oruç tutmaq vacib deyildir? Oruç tutan şəxsə hansı əməllər qadağandır? Oruç tutan şəxsə hansı əməllər qadağandır? Oruç tutan şəxs sübh azanı verilən andan axşam azanına kimi müddət ərzində bir neçə əməldən çəkinməlidir. Bu əməllərin sayı 9-dur. Hər kim qəsdən bu əməllərdən birini etsə, orucu batil olar. Yeyib içmək, istər az, istərsə çox, istər bərk, istərsə maya, istərsə yeyilən, istərsə yeyilməyən, hətta zərərli hər hansı qidanı qəbul etmək orucu pozar. Diqqət yetirin ki, dişlərin dibində qalmış yemək qırıntılarını da udmaq olmaz. İstər kişi, istərsə də qadın, cinsi əlaqədə olarsa, tutduğu oruc pozular. İnsan heç cinsi əlaqəyə girmədən, özündən cinsiyyət mayesini xaric edərsə, hər hansı üsulla olur olsun, orucu batil olar. Amma cinsiyyət mayesi qeyri-ixtiyari olaraq, məsələn, yuxuda çıxsa, oruc düzgün sayılır. Hər cür qatı toz və tüstünü udmaq, məsələn, narın un tozu, siqaret tüstüsü, su buxarı və s. qatı halda olarsa, onları udmaq qadağandır. İnsan qəsdən qusarsa, orucu batil olar. Əlbəttə qeyri-ixtiyari olaraq və ya xəstəlik nəticəsində qusmaq istisna olunur. Bədənə imalə etdirməklə oruc pozular. Kişi yaxud qadın cinsi əlaqədən sonra sübh azanına kimi qüsul etməsə, orucu batil olar. Belə ki, oruc tutan şəxsin öhdəsində qüsul qalmamalıdır. Həmçinin qadınlar onlara məxsus paçlıq qüsulunu sübh azanına kimi yerinə yetirməsələr, həmin gününün orucu batil sayılır. İnsan qəsdən Allahın, peyğəmbərlərinin və imamların adından yalan danışarsa, yəni Quran ayələrini bilə-bilə səhv oxusa, yalan hədislər söyləsə, orucu batil olar. Çünki orucluq, paçlıq və Allaha tabi olan adama isə yuxarıdakı əməllər yaraşmaz. Cəfər hüquqi məktəbinə görə suya baş vurmaqla da oruc pozular. Diqqət yetirin ki, yalnız baş bütövlükdə suya batırılsa, oruc batil olar. Amma əgər insan başını suya salmadan yuyunsa, orucu düzgün sayılır. Hənəfi və Şafii məzhəblərinə görə oruc tutan şəxsin suya baş vurması çox bəyənilməz, əməl sayılsa da, orucu batil olmaz. Özü də gərək bu zaman ağız, burun və qulaq dəliklərindən bədənə su keçməsin. Buna görə də suya baş vurmaq lazım gəlsə, mütləq ağız, burun və qulaq dəliklərini qapanmalıdır. Yeyib içməklə oruc batil olar. Bəs siqaret çəkməklə necə? Orucu pozan əməllər sırasında qeyd etdi ki, qatı toz və tüstü udmaq olmaz. Siqaret çəkən insanın boğazına qatı tüstü getdiyindən orucu batil hesab olunur. Oruc tutan şəxs ağzının suyunu və bəlgəmi uda bilərmi? Ağız suyunu, yəni tüpürcəyi, udmaq orucu pozmaz. Başdan və sinədən gələn bəlgəm də əgər ağız boşluğuna daxil olmayıbsa, onu udmağa icazə verilir. Amma bəlğəm ağız boşluğuna daxil olarsa, onu olmaz. Mütləq tüpürmək lazımdır. Diş çəkdirməyin oruc tutmağa maneçiliyi varmı? Əgər dişini çəkdirərkən insan qan, su yaxud dərman udmazsa, orucu düzgün sayılır. Qeyd etmək lazımdır ki, orucluq zamanı insanın bədənindən qan çıxmasına səbəb olan bütün əməllər
o cümlədən diş çəkdirmək arzu olunmazdır. Xəstələnmiş şəxsin bədəninə iynə vurulsa, orucu pozularmı? Xeyr, yalnız qidarlandırıcı təyinatlı ampulalar vurdurmaq orucu pozar. Müalicə üçün habelə bədən üzvünü keyitmək məqsədi ilə vurulan iynələr isə orucu batil etməz. Deyirlər ki, oruc tutan şəxsə çimmək qadağandır. Bu fikir doğrudurmu? Məlumdur ki, çimmək insanı zəiflədib yorur. Bədəni süsləşdirir. Bunun nəticəsində bədənin aclığa və susluğa qarşı müqaviməti azalır. Buna görə oruc tutan şəxsin çimməsi arzu olunmaz əməl sayılır. Amma çimmək də oruc batil olmaz. Çimən şəxs mütləq diqqətli olmalıdır ki, başını tamamilə suya batırmasın və su damcılarını udmasın. Əgər evdar qadın xörək bişirərkən oruc tutduğunu unudub, xörəyin dadına baxsa, orucu batil olarmı? Əgər insan qeyri-ixtiyarı olaraq yaxud oruc tutduğunu unudaraq nəsə yesə, orucu pozulmaz. Amma yeməyi udmazdan əvvəl oruc tutduğu yadına düşsə, mütləq ağzındakını tüpürməlidir. Kimlərə oruc tutmaq vacib deyildir? Dörd təbəqədən olan adamlar oruc tutmaya bilərlər. Onlar həm qəza orucundan, həm də kəffarədən azaddırlar. Birinci, həddi buluğa çatmamış uşaqlar. İkinci, psixi cəhətdən qeyri-normal şəxslər. Üçüncü, qocalıb əldən düşmüş şəxslər. Dördüncü, aclıq və susluğa heç cür tab etməyən daimi xəstələr. Amma daha dörd təbəqədən olan şəxslər isə Ramazan ayında oruc tutmaya bilərlər. Bunun üçün onlara kəffarə də düşmür. Sadəcə olaraq itirdikləri hər gün əvəzinə bir gün qəza orucu onlara vacibdir. Hamilə qadınlar. Onlar itirdikləri hər gün əvəzində ehtiyaclılara 750 qram yemək verməli, ana olduqdan sonra isə qəza orucularını tutmalıdırlar. Körpəsinə süd verən qadın, əgər oruc tutduğu təqdirdə südünün kəsiləcəyindən qorxarsa, onlar da hər gün üçün 750 qram ehsan etməli, süd vermə müddəti bitdikdən sonra qəza orucu tutmalıdır. Qadınlar paçlıq vəziyyətləri pozulduğu günlərdə oruc tutmamalı, lakin sonra mütləq qəza etməlidirlər, hər gün müqabilində bir gün hesabı ilə. Ramazan ayında müvəqqəti xəstələnmiş şəxslərin səhhətində oruc tutmaq təhlükə törədirsə, xəstə olduqları günlərdə orucdan azaddırlar. Əgər gələn ilin Ramazan ayına kimi sağalsalar, mütləq qəza orucu tutmalıdırlar. Əgər gələn ilə kimi sağalmasalar, qəza orucu vacib olmaz. Yalnız hər gün üçün 750 qram ehsan etmələri kifayətdir. Səfərdə olan şəxs vətənə dönənə kimi orucdan azaddır. Amma qaydandan sonra mütləq qəza etməlidir. Hər gün üçün bir gün hesabı ilə. Amma bəzi hallarda insan səfərdə də olsa oruc tutmalıdır və orucu pozmağa ixtiyarı yoxdur. Məsələn, səfərə gedib qayıdarkən üst-üstə 8 fərsəxdən az məsafə qət edərsə, səfər zamanı bir məntəqədə ardıcıl olaraq ən az 10 gün Cəfəri məzhəbinə görə, yaxud 15 gün Hənəfi və Şafi məzhəbinə görə qalarsa, peşəsiz səfərə çıxmaq, məsələn, sürücülük, bələdçilik və s. olarsa, fərsəx qədim ölçü vahididir. Hənəflərə görə 8 fərsəx təqribən 96 kilometr, Cəfərlərə görə isə təqribən 46 kilometrdir. Əgər insan qeyri-ixtiyarı olaraq yaxud oruc tutduğunu unudaraq orucluq qaydalarını pozsa, nə etməlidir? Hər kəs oruc tutduğunu unudaraq yaxud özü istəmədən qeyri-iradi orucu
pozan əməlləri yerinə yetirsə, orucu yenə düzgün sayılır və öhdəsinə heç bir cərmə düşmür. Məsələn, insan körpüdən keçərkən sürüşüb çaya yıxılsa və başı suya batsa, yaxud xəstələnib qussa, yaxud da oruc tutduğunu unudub su içsə, orucu düzgündür. O gərək günün qalan hissəsinin də orucunu davam etdirsin və gələcəkdə daha da diqqətli olsun. Bəzən Ramazan ayında yas məclislərində iftardan əvvəl çay və yemək verirlər. Bu nə dərəcədə düzgündür? Ölmüş şəxs üçün ehsan verməyin bir neçə əsas səbəbi vardır. Məsələn, ehtiyacı olanları yedirtmək, müsəlmanları bir-birinə mehribanlaşdırıb bir məclisə toplamaq, mərhumun ruhuna dua və rəhmət oxumaq. Yuxarıdakı səbəblər baxımından imkan daxilində israfsız və təmtəraqsız ehsan məclisi təşkil etməyin çoxlu savab vardır. Amma bu savab xatirinə dinin əsas qanunlarını poza bilmərik. Müsəlmanın əsas vəzifələrindən biri Ramazan ayında oruc tutmaqdır. İftar vaxtından əvvəl ehsan verən şəxs nəinki yuxarıdakı savabların heç birini qazanmaz, əksinə yeməyə məcbur etdiyi adamların da günahına şərik olar. Həm də oruc tutan şəxs belə məclislərdə iftardan əvvəl çörək yeməyəcək, bununla da məclisdəkilər arasında ayrı-seçkilik yaranacaq, həmahənglik pozulacaq, narahatlıq və xəcalət hissi olunacaq. Ramazana təsadüf edən yas məclislərində ya ümumiyyətlə ehsan verilməməli, ya da iftar vaxtı süfrə açılmalıdır. İftar zamanı müsəlmanlara ehsan verməyin həddən artıq savabı vardır. İmam Sadiq bu barədə belə buyurmuşdur. Hər kəs oruc tutan şəxsə iftar versə, özü də əlavə olaraq oruc tutan şəxs qədər savab qazanar. Namaz qılmayan şəxsin oruc tutması düzgündürmü? Müsəlman şəxs yetkinlik yaşına çatan gündən həm namaz qılmalı, həm də növbəti Ramazandan başlayaraq hər il oruc tutmalıdır. Bu iki ibadət bir-birindən asılı deyildir. Əlbəttə yaxşı olar ki, adam eyni zamanda həm namaz qılsın, həm də oruc tutsun. Ancaq bunların ikisini də yerinə yetirmək üçün hələ özünü hazır hiss etmirsə, heç olmazsa birini yerinə yetirməlidir. Allah qarşısında bütün vəzifələrimizi dərk etməkdənsə, onlara heç olmazsa hissə-hissə əməl etmək daha yaxşıdır. Beləliklə, namaz qılmayan şəxs oruc tuta bilər və orucu batil deyil. Amma belə şəxs unutmamalıdır ki, oruc tutmağı namaz qılmamaq günahını yüngülləşdirmir. Namaz qılmağı gecikdirən adamın günahı günbəgün artır. Elə adamlar var ki, xəstəlikdən sağalmaları üçün bir neçə gün oruc tutmağı nəzir edirlər. Sonra isə Ramazan ayına nəzir niyyəti ilə oruc tuturlar. Deyirlər ki, bu oruc səhvdir. Elədirmi? Şəriət nöqteyi nəzərindən icazəsi olan şəxsləri istisna etmək şərti ilə bütün müsəlmanlar Ramazan ayında öz dini vəzifələrini yerinə yetirib oruc tutmalıdırlar. Ramazan orucu müsəlmanın borcudur. Oruc nəziri demiş şəxs mütləq Ramazandan başqa ayların birində öz nəzrinə əməl etməlidir. Ramazan ayında vacib oruc niyyətli ilə deyil. Nəzir niyyəti ilə oruc tutan şəxs heç bir savab əldə edə bilməz. Əksinə günah qazanar. Belə adamın həmin günkü orucu nə Ramazandan, nə də nəzirindən hesab olunmaz. Hədər gedər. Ramazan ayında nəzir ilə tutulmuş oruc batildir. Oruc tutmaq üçün niyyəti nə zaman etmək lazımdır? Hər Ramazanın hər günü üçün ayrı-ayrılıqda, həm də Ramazan ayı üçün bütövlükdə oruc niyyəti etmək olar.
ayrı-ayrılıqda hər günün niyyəti həmin günə keçən gecə ərzində sübh namazına kimi edilməlidir. Bütövlükdə Ramazan ayı üçün isə ayın ilk gününə keçən oruz niyyəti edilməlidir. Oruz tutmaq istəyirəm. Qorxuram ki, oruzluq nəticəsində orqanizmim arıqlayıb zəifləyər. Bəs nə edim? Şübhəsiz insan orqanizminin ən mühüm tələbatlarından biri də yeməkdir. Lakin nəzərə almaq lazımdır ki, yeməyə çox aludə olmaq nəinki xeyirli, əksinə çox ziyandır. Hədislərdə buyurulduğu kimi, normadan çox yemək qəlbi daşlaşdırır və insanı Allaha ibadətdən uzaqlaşdırır. Məhəmməd Peyğəmbər buyurmuşdur ki, çox yemək bütün dərdlərin evi, az yemək isə dərmanların ən əsasıdır. Ona görə dinimiz müsəlmanları az yeməyə tox olduqda, yeməyə süfrədən yarı ac halda qalxmağa çağırır. Bu baxımdan belə demək mümkündür ki, bəzi xəstəlik və bəlaları məhz azlıqla, oruz tutmaqla sağaltmaq olar. Ramazan ayı sanki müsəlmanın bir aylıq müalicə kursudur. Oruzluq müddətində həzm etmə sistemi bir aylıq dincəlib, yorğunluğunu alır. Əlbəttə, heç cür oruz tuta bilməyən xəstə şəxslər bu vəzifədən azaddırlar. Allah elə mərhəmətlidir ki, xəstə adamları oruz tutmaq borcundan azad etmişdir. Hər kim orucun öz səhəti üçün zərərli olduğunu bilsə, oruz tutmaya bilər. Amma sağaldıqdan sonra mütləq qəza orucu tutmalıdır. Oruculuq qaydalarını qəsdən pozan adam öz günahını yuya bilərmi? Orucu batil edən əməli qəsdən törətmiş, məsələn qəsdən xörək yemiş, yaxud qəsdən cinsi əlaqədə olmuş və s. şəxs həm oruculuqdan sonra həmin günün əvəzində bir gün qəza orucu tutmalı, həm də üstəlik kəffarə ödəməlidir. Kəffarə qəsdən pozulmuş orucun cəriməsidir. Öhdəsinə kəffarə düşmüş şəxs iki yoldan birini seçməlidir. Ya hər itirilmiş günün əvəzində 2 ay oruc tutmalı, ya da hər günün əvəzində 60 nəfər ehtiyaclı şəxsə yemək verməlidir. Hənəfi məzhəbinə görə insan aylıq kəffarə orucunu ardıcıl və fasiləsiz tutmalıdır. Cəfəri məzhəbinə görə isə 2 aylıq kəffarə orucunun heç olmazsa 31 günü ardıcıl tutmalıdır. Qalan 29 günün orucunu isə fasilələrlə də tutmaq olar. İkinci yolu seçən şəxs isə ya xörək pişirib 60 nəfəri doyurmalı, ya da onların hər birinə 750 qram buğda ya arpa verməlidir. Kəffarə qanunu heç də insana əsas vermir ki, Ramazan ayında qəsdən oruz tutmasın, sonra isə kəffarə olaraq kasıblara yemək versin. Ramazan orucunu qəsdən tutmayan şəxs böyük günah qazanır. Qəza və kəffarə ilə də bu günahı silmək olmaz. Lakin bəzi hallarda oruc pozularsa kəffarə vermək lazım deyil. Yalnız hər günün əvəzində bir gün qəza orucu tutmaq kifayət edir. Məsələn, başqası tərəfindən orucunu pozmağa məcbur edilmiş şəxs. Bir şərtlə ki, orucunu pozmazsa həyatının təhlükə altına düşəcəyini bilsin. Səhər o başdan vaxtı qurtardıqdan sonra hələ sübh azanının deyilmədiyini güman edib yeməyə başlayan şəxs. Axşam iftar vaxtı çatdığını güman edib vaxtından əvvəl orucunu pozmuş şəxs. Sərinləşmək niyyəti ilə ağzına su alıb yaxalayan, amma qeyri-ixtiyarı olaraq suyu udan şəxs. Cənabət halına düşüb boynuna qüsul gələn, amma bunu unudub qüsul almayan şəxs və s. Yuxarıdakı halların hər birində kəffarə ödəmək lazım deyil. Hər günün əvəzində bir gün qəza orucu tutmaq kifayət edər. Oruc tutan şəxs necə və nə ilə iftar etməlidir?
Ramazanda hər gün şam azanı verildikdən sonra iftar etməyə icazə verilir. Adətən namaz qılınan şəxslər axşam namazını qılandan sonra iftar edirlər. Amma əgər onları süfrə başında gözləyən olarsa, namazdan öncə iftar açmalıdırlar. Halal və pak yeməklərin hər hansı biri ilə iftar açmaq olar. Xurma, süd, halva yaxud isti su ilə iftar açmaq xüsusilə savablıdır. Yaxşı olar ki, iftar edərkən birinci tikəni ağza qoyanda bu dua oxunsun. Allahümmə ləkə sümdü və əllər rizikə əftərtu və ələkə təvəkkəld Bismillahirrahmanirrahim Ya vasiəl əxfirət xfirli Tərcüməsi İlahi səndən ötürü oruz tutdum, sənin verdiyin ruzi ilə iftar açdım və sənə təvəkkül etdim. Çox mərhəmətli və həmşə mehriban Allahın adı ilə Ey hüdudsuz bağışlama sahibi, mənim günahlarımı bağışla. Fitrə zəkatının miqdarı nə qədərdir? Fitrə zəkatının nə zaman və kimə vermək lazımdır? Fitrə zəkatı Ramazan ayının son günündə Şam azanından sonra fitir bayramı ərəfəsində ayrılır. Ev sahibi özü və öhdəsində olan ailə üzvləri üçün fitrə zəkatı ayırıb ödəməlidir. Onun miqdarı adam başına təqribən 3 kilogram buğda, ya arpa, ya xurma, ya da düyü, ya da çimişdir. Bu ərzağın ya özü, ya da pulu verilməlidir. Fitrə zəkatı mütləq maddi vəziyyəti çətin olan adamlara verilməlidir. Hər kəs öz kasıb qohumuna və qonşusuna fitrə zəkatı versə daha yaxşıdır. Hənəfi məzhəbinə görə fitrə zəkatı Ramazanın ilk günündən başlayaraq fitir bayramının namazı qılınana kimi verilə bilər. Cəvhəri məzhəbinə görə isə fitrə zəkatı Ramazanın son ayrılır və ertəsi gün fitr bayramı namazı qılınana kimi keçən müddətdə ehtiyaclılara çatdırılır. Əgər bu mümkün olmazsa, bayram namazı qılınandan sonra mümkün olan ən qısa vaxt ərzində ödənməlidir. Ramazanın sonuncu günündə iftar vaxtı gəlmiş qonağın fitrə zəkatı da ev sahibinin boynundadır. Maddi durumu həddən artıq pis olan ailələr fitrə zəkatını ödəməkdən azaddırlar. Kanala dəstək üçün videoları bəyənib, kanala abunə olmağı unutmayın. Sağ olun.